Pensiyaçılara şad xəbər. 750 min təqaüdçü pensiyasını oktyabrın sonuna dək artımla alacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə açıqlamasında belə deyib. Nazir həmçinin gələn ilin əvvəlinə kimi pensiya və əmək haqlarının yenidən artırılmasının nəzərdə tutulduğunu da önə çəkib. Bu il ərzində ölkədə pensiyanın minimum məbləği 2 dəfə artıb. İkinci mərhələdə oktyabrın 1-dən minimum pensiyanın məbləği 200 manata çatdırılıb. Ümumilikdə minimum pensiya artımı il ərzində 72% təşkil edib. Alıcılıq qabiliyyəti göstərisi üzrə Azərbaycan minimum pensiya məbləğinə görə MDB məkanında birinci yerdədir. Son artım 660 mindən çox pensiyaçını, yəni pensiyaçıların yarısından çoxunu əhatə edib. Əlavə olaraq, əmək haqqının artması ilə əlaqədar xüsusi şərtlərlə təqaüdə çıxan 100 min vətəndaşın pensiyası da sentyabrın sonundan etibarən artmağa başlayıb. Bununla da ümumilikdə pensiya sahəsində ikinci sosial paket 750 min vətəndaşı əhatə edib və həmin vətəndaşlar pensiyasını oktyabrın sonuna dək artımla alacaq. Gələn il orta əmək haqqı və pensiyaların yenidən artırılması da nəzərdə tutulub. Ölkədə əmək haqqı sahəsində aparılan geniş miqyaslı islahatın nəticəsində ölkədə biz cari ildə orta əmək haqqının 14%-15% ətrafında artımını gözləyirik. İlin sonunda əlbəttə bu rəqəmlər, yekun rəqəmlər daha dəqiq bilinəcəkdir, amma bizim proqnozumuz təqribən 14-15% ətrafındadır. Bu isə o deməkdir ki, gələn il əvvəlindən etibarən ölkədəki bütün pensiyacılarımızın pensiyaları bu məbləğdə indeksasiya olunacaqdır. Yəni, tək oktyabr ayında artımla yekunlaşmayacaqdır. Eyni zamanda növbət ilin əvvəlindən hər kəsin pensiyası da orta əmək haqqı artımına uyğun olaraq yenə də proqnozda hələlik 14%-15% ətrafında bir artım daha olacaqdır vətəndaşlarımız üçün. Ümumilikdə Prezident İlham Əliyevin 2019-cu il iyunun 18-də imzaladığı sərəncamlara əsasən sentyabrın 1-də ölkəmizdə minimum əmək haqqı 40% dək artırılaraq 180 manatdan 250 manata çatdırılıb və ya ilin ötən dövründə 92,3%-lik artım təmin edilib. Eyni zamanda həmin məbləğin yaşayış minimumu 180 manat, yəni 40% üstələməsinə nail olunub. Dövlət sektorunda çalışan 400 min insanın əmək haqlarında 20-50%-lik artımlar edilib. Bununla yanaşı, xüsusi şərtlərlə pensiya təyin olunmuş 94 min nəfərin pensiyası orta hesabla 31% artırılıb. Göründüyü kimi, ilin ötən dövründə inqilabi xarakterli islahatlar olduqca əhalinin böyük təbəqəsini əhatə edir. İslahatların başlıca meyarı isə əhalinin sosial rifahının yaxşılaşdırılması, gəlirləri və alıcılıq qabiliyyətinin artırılmasıdır. Dövlət siyasətinin əsas istiqamətlərindən biri də əhalinin məşğulluğun təmin edilməsidir. Təkcə özünə məşğulluq proqramı çərçivəsində ötən il 6 min ailə öz biznesini qurub. Bu il isə proqram 10 min ailəni əhatə edəcək. Gələn bu göstəricinin 15 minə çatdırılması planlaşdırılır. Ölkəmizdə cənab prezidentin təşəbbüsü ilə çox geniş dost iş mərkəzi proqramı həyata keçirilir. İşsizin dostu proqramı adı altında dost iş mərkəzi tərəfindən 38 minə qədər deməli vətəndaşımız, işsiz və iş axtaran şəxslər işə cəlb edilərək ictimai işlərdə onların əməyindən istifadə olunur. Və bu çərçivədə şəffaflığın tam şəkildə təmin olunması üçün artıq dünəndən etibarən bütün rayonlar üzrə ictimai işlərə götürülmüş şəxslərə dair məlumatlar da web portal vasitəsilə bütün ictimai üçün açıq şəkildə təqdim olunmağa başlamışdır. Ölkəmizin digər sahələrdə olduğu kimi sosial sahədə əldə etdiyi uğurları beynəlxalq təşkilatların nümayəndələri də təsdiqləyir. Məsələn, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskasın fikrincə, Azərbaycanda sosial müdafiə sahəsi ən ciddi dəyişikliklərlə fərqlənən sahədir. Pensiya islahatı, sosial xidmətlərlə bağlı layihələrin icrası, DOST agentliyinin yaradılması və digərləri görülən işlərə daxildir. Təhsil, insan kapitalı sahəsinə yatırımlar və bunun məşğulluqla əlaqələndirilməsi, ehtiyacların qarşılanması gələcəyə aparan yol deməkdir. Düşünürəm ki, Azərbaycanda bu proses uğurla həyata keçirilir. Azərbaycan ilə Avropa İttifaqı arasında əməkdaşlığın genişləndirilməsi üçün imkanlar çoxdur. Biz hazırda İqtisadiyyat Nazirliyi ilə növbəti 2 il üçün əməkdaşlıq sazişinin imzalanması üzərində işləyirik. Ümid edirik ki, bu il o da gerçəkləşəcək. Yeri gəlmişkən, Avropa İttifaqı ilə Azərbaycan hökumətinin məşğulluqla bağlı birgə həyata keçirdiyi TWINIC layihəsi başa çatıb. Dövlət məşğulluq xidmətinin modernləşdirilməsi sayəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə dəstək TWINIC layihəsini Avropa İttifaqı ilə Azərbaycan hökuməti birgə həyata keçirib. Tural Qurbanov, Urfan Əliyev, xəbərlər.